Sual verilir ki, rububiyyə və uluhiyyə haqqında məlumat verir. Yəni, bu tövhidin qısımlarıdır. Rububiyyət tövhidi və uluhiyyət tövhidi və həmçinin ad və sifətlər tövhidi. Yəni, rububiyyət tövhidi odur ki, yəni Allah-u Teala'nı öz işlərində təkləşdirmək. Yəni, insanın yəni bilməsi ki, yaradan, idarə edən, ruzi verən, yağışı yağdıran və kainatın sahibi tək olan Allah-u Teala'dır. Yəni, bunu qəbul etmək artıq rububiyyət tövhidini doğrultması sayılır. Və bunu da qəbul etmək hələ insanın İslam'a girməsi demək deyildir. Və bununla yanaşı, uluhiyyət tövhidini də insan qəbul etməlidir. Uluhiyyət tövhidi isə insanın etdiyi əməllərində Allahı təkləşdirməsi, ibadətdir, əməllərdir, onu yalnız tək olan Allaha yönətməsi, Allahla yanaşı başqasına yönətməməsidir. Rububiyyət tövhidi insandan uluhiyyət tövhidini tələb edir. Amma uluhiyyət tövhidi artıq insanda varsa, o deməkdir ki, rububiyyət tövhidi də onda vardır. Onu özündə əhatə edir. Çünki müşriklər o vaxt rububiyyət tövhidini qəbul edirdilər. Və onlardan soruşsan, göyləri, yeri kim yaradıb? Onlar deyəcəklər ki, Allah. Amma görürsən ki, ibadətlərində Allaha şərik qoşurdular. Yenə baxmayaraq ki, onlar Allahsız deyildilər, ateist deyildilər. Amma yenə müşrik və kafir adlanırdılar. Nəyə görə? İbadətdə Allaha şərik qoşduqlarına görə. Hətta onlar olurdu ki, Allaha da ibadət edirdilər. Yəni, görür, məsələ necə təhlükəlidir. Onlar Allaha inanırdılar, bir. İkincisi, onlar Allaha da ibadət edirdilər. Amma problem nə idi? Problem isə Allaha şərik qoşduqlarına görə onların o inancının və hətta Allah üçün etdiyi ibadətlərin də bir faydası, mənası qalmırdı. Necə ki, Allah-u Teala Bəqərə surəsində buyurur ki, قُلْ اَتُحَاجُّونَنَا فِي اللَّهِ وَهُوَ رَبُّنَا وَرَبُّكُمْ De ki, siz Allah barəsində bizimlə mübahisə edirsiniz. Allah bizim də Rəbbimizdir, sizin də Rəbbinizdir. Yəni, biz də müsəlmanlar Allahın Rəbb olmasına inanırdıq və siz də, yəni müşriklərə xitab olaraq, yəni siz də Allahın Rəbb olmasına inanırsınız. وَلَنَا أَعْمَالُنَا وَلَكُمْ أَعْمَالُكُمْ Bizim də əməllərimiz var, ibadətlərimiz var, sizin də var. Yəni, biz də Allaha ibadət edirik və siz də Allaha ibadət edirsiniz. Amma fərq nədədir? وَنَحْنُ لَهُ مُخْلِصُونَ Yəni, biz xalis, təmiz şəkildə Allaha ibadət edirik. Yəni, bu ayəyə görə, demək, müşriklər Allaha inanırdılar. Və müşriklər Allaha da ibadət edirdilər. Bunun fərq nə idi? Fərq onlar şərik qoşurdular. Yəni, bu o deməkdir ki, insan ibadətin 99%-ni Allaha yönəldərsə və 1%-ni Allahdan başqasına pirlərə, şeyxlərə, əfəndilərə, ağalara, seyidlərə yönəldərsə, artıq 99% ibadətin üstündən xərc çəkmiş olur. Yəni, ona görə Allah Teala istəyir ki, ibadətin hamısı Allaha yönəlsin. Çünki ibadət Allah Teala'nın haqqıdır. Onda heç başqa heç bir məxluqun kiminsə haqqı yoxdur. Nə istəyir, mələk olsun, nə də peyğəmbər onlara ibadət yönələ bilməz. Onlardan ruzi, şəfa və yaxud da evlad istənilə bilməz.